Artıq bir çox tədqiqatların aparıldığına və ümumilikdə həm tarixi, həm də məntiqi bir çox faktın tapılmasına baxmayaraq, təəssüf ki, səfəvilərlə Osmanlı arasındakı qarşıdurma hələ də İranın Türklərə qarşı apardığı mübarizə kimi təqdim olunur və bununla da təməlində olduğumuz Qızılbaş imperiyasında Azərbaycan amilinin rolunu aşağı salırlar. Qəribədir ki, həm Rusiya, həm də qədim mənbələrində səfəvi dövlətini Qızılbaş kimi göstərilməsinə baxmayaraq Persiya sözü tez-tez ona yanaşı işlənilir. Bəlkə də bu bir vaxtlar bu ərazilərdə mövcud olmuş qədim Persiya dövlətinin adının daha yaxın olmasından əlæri gəlir. Türk tarixşünaslığında da belədir. Osmanlı imperiyasının Safavilərlə apardığı mübarizəni haqlı olaraq təqdim etmək üçün onlara ya Əcəm ya da İranlılar deyildirdi. Müasir türk tarixçilərinin Osmanlı Səfəvi qarşıdurmasının əsasən sünni şiiyə qarşıdurması olduğuna dair qənaətlərinin əksinə olaraq fransız tədqiqatçılar hesab edirlər ki, 1514-cü ildə söhfət iki milli dövlət arasındakı qarşıdurmadan getmirdi. Səfəvi dövlətinə qarşı Osmanlı Türkiyəsi. Fransız tarixçisi Bakke Gramonta görə Şah İsmail İrançılığının türk xalqına qarşı olan döyüşçüsü kimi təqdim edilə bilməz. Və belə bir baxışın absurdluğunda israr etmək faydasız görünür. Müasir millətçiliyin verdiyi dar mənada türk və İran anlayışları bizim üçün təhlükəli şəkildə uyğunsuz görünür. Qızılbaşların Orta Şərq türk dünyası arasında daha çox türk olduğu vurğulanmalıdır. Burda diqqət. Anadolu Qızılbaşlarının Şah İsmailla münasibətinə dair fikirlərini daha da inkişaf ettirən Bake Raymond yazır. Sultana tabe olan Anadolu, yarı köçəri türklərin gözündə ana dilində danışan şah Azərbaycan da ideal bir türk dövləti yaratmışdır. Fransız tədqiqatçısının qeyd etdiyi kimi, Anadolu məsələsi Osmanlının daxili məsələsi kimi türk sultanın türk şahı üzərində qələbəsi ilə həll edilməli idi. Burada qeyd etmək lazımdır ki, müəllif Azərbaycanda qurulmuş səfəvi dövlətini ideal türk dövləti kimi təqdim edir. Bu müasir Avropa tədqiqatçılarının, bu vəziyyətdə fransızların Şəfəvi dövləti haqqında İran, Fars kimi uzun müddətdir mövcud olan ənənəvi fikirlərindən qismən yeni tarixçilərin obyektiv dəlilləri sayəsində azad olduqlarını, onu Azərbaycan türk olaraq tanıdıqlarına bir daha sübutdur. Buradan hansı nəticələr çıxır? Şəfəvilər bir Azərbaycan dövləti olaraq qeyd olunur. Şəfəvilərlə Osmanlı arasındakı müharibə dini və ya milli değildi. Daha əvvəl də qeyd etdiyimiz kimi, bu bölgədə iki dövlətin bölgədəki nüfuz uğrunda mübarizəsi idi.